Problemlerin həlline çalışın, ama problemsiz hayat arzulamayın. Problemlerin içinde o güzellikleri görün. Problemlerle eşk eləmək, problemlerle keyf eləmək, Allah'la aşık, məşuq münasibəti qurmaq gözəldir. Verdiği her bir şeyi əziz biləsən. Bəy verən atın dişinə baxmazlar. Görürsən ki, məsələn, bir sevdiğindən, şəxsdən bir hədiyə olar, onun arasındasa bir nöqsan da olsa, nöqsan da sənə əzizdir. Hətta bəzi vaxtlarda düzəltmək istəmirsən ki, o belə bir şəkildə verib mənə. Düzəltmək problemləri o baxımdan eləyirsən ki, vəzifəndə Allah özü buyurub. Belə olarsa, ictimai münasibətlər də düzələr. Uşaq salır bir şeyi sındırır, ana deyir, əllərim quruyardı məsələn. Bahalı bir şeydir. Başa düşmür ki, Allah'la o uşaq şərikdir o işdə. Allah bu qab sınmasa, bəlkə də başın sınacaqdır məsələn. Əlin sınacaqdır. İnsan həyatda çətinliyi olduğunu qayda kimi qəbul eləməsə, hey taqsirkar axtaracaq hər bir halına. Hey onu bunu qınayacaq. Müəllif Allahdır. Müəllifə Allahdır bu həyatın. O tənzimləyir həyatı. Bəx o mənə qarşı səhv eləyir. O səhv də öz cəzasını alacaq. Sən bil ki, bu çətinliyi sən qabağına çıxmalıyım. O səhv də sənə qarşı haqsızlıq eləyib cəzasını alacaq o heç. Amma Allahın mənə nə işi var? Bu önəmli məsələdir. Onu bilsin, ictimai münasibətlərin üzərində. Gəl maşını vuranda düşüb dava eləməyəcəksin. Elə adam var burada maşını vuranda desin ki, halal xoşun get. Bu hayatta qaydadır. İndi o səhv edib onu nəsihət edirsən ki, biraz diqqətli sür maşını. Bundan o ayına bir söz deməzsən. Gözləməlisən ki, bu Allahdan mənə tərəf gələn bir hadisədir. Bu olmasaydı bir başqa bir şey olacaqdı. Adam həyatla barışsın gərək. Həyatla küsülü halda yaşamasın. Sınmasın, gəmləri batmasın, qəmli statuslar yazmasın, giləyli sözlər danışmasın, möhkəm olsun, ayaq üstə diyansın, mərdanə davransın çətinliklərlə, zarayaraq yaşamasın. Bilmirəm bu xüsusiyyətlər kim üçün sahib Həzrət Əleyhisselam. Təqvallar hər halda belə olar. Buyurur ki, nəzələt ənfusuhum minhum fil bəla, kəlləti nəzələt fil rəxa. Deyir, fərqi yoxdur onların halında. Bəla və asayiş halında eyni haldadılar. Fərqi yoxdur. O qədər aramdır. Adam tamahlanır bu hadisləri oxuyanda ki, bu həyat xoşbəxt həyatdır, elə deyil. Bu həyat xoşbəxt həyatdır, adam belə yaşasa, özü rahat olar, aram olar, sakit olar. Deyir, bəla və neymət, asayiş də eyni haldadılar. Bunu bizim üçün deyib ki, biz belə olaq. Bu güzgüdür, bu hədislər güzgüdür ki, özümüzü tez-tez müqayisə eləyək və ümitsiz olmayaq, ümidlənək ki, biz də belə olmaq istəyirik. Mən ki, burada danışıram, bir an sizin üçünüzdə, qəlbinizdə arzu keçsə ki, ay Allah, kəş mən də belə olardım, Allah bu arzuların müştərisidir. Çox dəyər verir. Qəlbdən keçən o bir dənə ah çəkirsə nə həsrətlə ki, mənim ömrüm gəldi filan yaşa çatdım, alınmadı. O bir dənə o ah çəkməklə görürsən ki, Allah deyir ki, bunda bu istək yarandı. Moizənin hərdən belə bir üstünlüyü var. Görürsən, danışırsan fəzilətli insandan, mən günahkaram ürəyimdən keçir ki, vallah and olsun Allaha, çox şeylər istəmir Allah bizdən. Elə deyir, buna arzula, istə, səhv elədin, istiğfar elə, neymət gəldi, şükr elə. Mən səninləyəm, səni cəzalandırmağa tələsmirəm. Bir tər gedək bu yolu yavaş-yavaş. Arzularına doğru gedək. Yüksək arzular, istəklər və yarımçıq ömür vəfa eləməsə dünyadan köçsün. Elə o arzuva uyğun məqam verəcəm sənə.